Azərbaycan yığması Ulu Öndər Heydər Əliyevin 101-ci il dönümünə həsr edilən akademik avar çəkmə, kayak və kanol üzrə Prezident Kuboku 2024 beynəlxalq regatasını 9 medalla başa vurub. Komandamız 1 qızıl, 3 gümüş və 5 bürünc medal əldə edib. Turnirdə 21 ölkənin təmsilçiləri qüvvəsini sınayıb. Hər dəfə maraqlı fakt olur ki və ürək açan fakt olur ki, ölkələrin sayı artır. Deməli, bu yarışlar çox maraqlıdır iştirakçılar üçün və hər dəfə iştirakçıların sayı artdıqca mübarizə də artır və bizim idmançılarımız üçün daha çətin olur. Amma bu, təbii ki, bizim hazırlıq prosesi üçün onlara çox vacib olan bir haldır. Federasiyanı təbrik eləmək istəyirəm bu təşkilatçılığı. Hər zaman olduğu kimi çox yüksək səviyyədə təşkil olunubdur yarışlarımız.